Diyelim ki Azerbaycan'da milliyetçiliğin özüne karşı yönelmemesi için, Azerbaycan'a ziyan vurmaması için bir neçə temel şərtə uyğun gəlmir. Bir, dünyəvi olmalıdır. Zaten bu aşağı yukarı ilə başka yol da yoxdur. Mümkün olsaydı onlar, çünkü dediğim gibi İslam milleti təşviq etmirlər. Ona göre Hristiyanlıqda farkı var, bizdə şeydir. İki, mühafizəkar olmalıdır. Yani liberal değerlere sökənməlidir. Çünkü sol yön alsa bizdə milliyetçilik zaten bizim cəmiyyətin xasiyyətini de uyğun gəlməyəcək. Etnik olmamalıdır. Yani siyasi olmalıdır. O şərtlə ki etnik çoxluğun adı qaytarılsın. Zaten bayağı qayıtmayaq o söhbət. Ama normalde Azərbaycan milleti var. Bu etnik anlam değil. Bu siyasi kavramdır ve müharibə de bunu gösterdi. Azərbaycanda bütün etnik gruplardan şehirlerimiz var, ümumi vətənimiz için vuruşublar, böyük nailiyyətdir. Cəmiyyətin mayasında bu var ve biz ona göre demek geçen dəfə bizdə multikulturalizm yoxdur, bu çok süni ve təhlükəli mövzudur. Multikulturalizm o yerde olur ki sen bir ölkənin içinde bir bölgeden o bir bölgeye gelirsen bunu anlamırsan ve onlar da seni anlamır. Söhbət bir tek dilden geçmir. Dünya görüşü, adetən, yani Azərbaycanda elə bir bölge yok. Bölge daha doğrusu. Harasına gedirsən, her şey sənə tanış gəlir. Canuba gedirsən, talış mədəniyyətini anlamadığın ne var? Canuba qalı gedirsən, ləzgilərini anlamadığın ne var? Hə, ləhcə, mətbəx, bu da ki normal bir şey. Şirin bir şey, hətta ölkəyə daha çox rəngarənglik gətirir. Amma multikulturalizm bu deyil. Multikulturalizm odur ki, bir-birinə qovuşmayan mədəniyyətlərin bir coğrafiyada, bir ölkənin içində yaşaması. Bu onun üçün düşünülmüş, solçular tərəfindən atılmış və iflasa uğramış bir deyil. Multikulturalizm o demək deyil ki, səndə çox etnik qruplu bir cəmiyyət ola və ya çox dilli, çox dini. Çoxluq özü multi demək deyil. Yəni burada Azərbaycanda homogen bir cəmiyyətdir, yekcins bir cəmiyyət. Buran talışı da, Kürdü də, Ləzgisi də, Avarı da, Rusu da, Yahudisi də, Türkü də hamısı Azərbaycan vətəndaşıdır və ümumi bir Azərbaycan milləti formalaşıb. Bu Qarabağ müharibəsi bunu lap belə nöqtəsində qoydu. İndi köçürülməklə bağlı o əlbəttə ki böyük işlər tələb edir, infrastruktur, təhlükəsizlik falan. O biraz ayrı mövzudur. Aydın məsələdir ki, oradan qovulmuşlar köçürülməklə. Yəni onların birinci haqqı üstün haqq ondadır. Məsələn, açıq mən də istəyirəm belə Qarabağın bir gözəl yerində imkanımı. Amma mənə deyəcəklər ki, yox, sən oralı deyilsən. Sən istəyə bilərsən, arzulaya bilərsən, eşq olsun. Bir gün imkanın olsa, lap ki, vətəndaşdan hər yerdə əmlak ala bilərsən. Amma üstünlük haqqı oradan qovulmuşlar və onların nəsillərindən alınmış. Onlar getmək istəməsə, hansısa səbəbdən o ayrı mövzu. Yəni, o da bir ayrı mövzudur. Yəni, nə qədər adam getmək istəyəcək, getmək istəyənlər, getmək istəməyən hər halda zorla apara bilməyəcəksən. O bir başqa söhbət. Amma fakt odur ki, burada bir sıra işlər görülməli. Məsələn, hə, ağıllı şəhər konsepsiyası, indi o binalardır da. Amma oradan qovulmuş insanlar çoxsu məhəllə evlərində yaşayır. Həyat təsərrüfatı olur. Və onlar onu indiyə qədər arzulayır. Onlara təklif olan variant isə evlərdir, çox mərtəbəli evlərdir, şəhər infrastrukturu ilə yəni. Halbuki adamlar kənd yeridir, təbiətdir, bağ olsun, bağçası olsun, bostan olsun, heyvanı olsun, biraz bu. O da necə uyuşdurulacaq, o da bilinmir hələ. Mən bu strategiyanın olduğunu görmürəm hələ ki, Cad Nazirlərdən demişdim, deyir ki, hələ hazırlanır. Yəni, kənd həyatından qopmur şəhərə, onsuz da bu yazıq 30 ildir şəhər mühitində heç uyğunlaşa bilmirdi cəmməli. İndi cəndəzdən onu qaytarırsan və ağıllı şəhər adı altında. Hər şey texnoloji olacaq, hə? Günəş çıxı, nə bilim, nə bilim falan, o bu. Stresdir o insanlar üçün. Amma yerinə o da həll olunabiləcək məsələ. Əsas məsələ təhlükəsizlik.
Ermənilər və Ermənistan da bir mövzu kimi biraz ayrı görülməlidir. Ermənistan bizim üçün təhlükədir və hər zaman belə olaraq qalacaq. Biz təbii ki, bundan sonra ancaq barış haqqında danışmalıyıq, barış sülh yolları açmalıyıq. Buna doğru getmək, çünki ölkəmizin gücü də var, ordumuz artıq qalib də gəlib, pulumuz da çoxdur. İndi yanımızda Türkiyə də var, sərmayə qoyuluşu, bir çox şeylər görmək olacaq. Amma bununla belə sən həm zaman Ermənistandan təhlükə gözləməlisən. Bir tək Ermənistandan yox, bütün qonşulardan. Bilirsiniz, bu mən bunu bəzən yol hərəkət qaydaları ilə müqayisə edirəm də. Məsələn, düşün ki, piyadasan və piyada zolağı var, bildiyin o zebra. Və sənin orada üstünlük səndədir piyada olaraq. Sənin ayaqı bastınsa yolan maşını saxlamalıdır. Sənə yol verməli. Sən bunu bilirsən, sürücü də bunu bilir. Bu qaydadır. Bu həm də təhlükəsizlik üçün düşünülmüş qaydadır, amma qayda özü təhlükəsizliyi təmin edə bilmir. Yenə də sən gərək öz təhlükəsinin qayğısına qalasan. Ayağı yola basmamış, gərək baxasan. Görək orada maşın varmı, yoxmu? Gəlirsə, hansı sürətlə gəlir? Yenə də alında güman tutmalısan. Bilirsən, bəlkə saxlaya bilmədi, bəlkə diqqəti yayındı, bəlkə pis xəbər aldı, bəlkə ürəyi tutdu, bəlkə xuligandı, nə bilirsən, maşındır. Yol mənimdir, əminliklə keç, o da sənin gəlsin, bastalısın, öldürsün. Anekdotu da var, qəbir daşı, üstündə yazı. Rahat yap, piyada, sən haqlıydın. Nə haqlıydın, öldüm, getdim mən. Yani, dövlətlər də elə, tamam, sən dostluq haqqında danışacaq, amma hər zaman hücum gözləyəcək. Hər zaman hücum hazır olmalısan, müdafiəyə hazır olmalısan. Ona görə bunlar ayrı, təhlükəsizlik məntiqi ayrı, əməkdaşlıq məntiqi ayrı. Bunlar bir-birinə zidd deyil. Amma sən bu dediyim ki, o qayğısız nəsillər kimi təhlükəsizliyi unudub, pul yatıraq, iqtisadiyyat, liberal filan pul insanları şey eləyir, barışdırır, elə şey yox. Sözüyle Ermənistanda elə şey yox. Bizdəki ermənilərdən bu ayrı bir mövzudur. Ona görə də biz nə qədər həmişə demişik ki, Ermənistan qırağa çəkilsin, biz ermənilərlə danışaq. Və müharibə də elə ona görə də oldu ki, Ermənistanı vurub çıxaraq Azərbaycanla. Bugün, məsələn, İlham Əliyev deyəndə ki, Qarabağ münaqişəsi yoxdur. Bunun nə üçün deyil, hansı kontekstdə? Yəni, biz bundan sonra Ermənistanda Qarabağ haqqında danışmayacaq. Dünənə qədər danışırdıq, çünki girmişdin torpağında, ordusunu çağlayırdın. Məcbur idik səndən. İndi vurub çıxartdıq səni. Da səndə nə danışaq? Səndən gəl sərhət haqqında danışaq, ticarət haqqında danışaq, yol haqqında danışaq. Ermənilərdən danışacaq özümüz. Sadəcə indi ora rus girib. İndi məcbur məlum məsələlərdən ruslarla danışaq. Amma Ermənistanı vurub çıxarmışıq biz oradan. Ona görə bizim öz ermənilərimizlə, yaxud Azərbaycanda yerləşmiş ermənilərlə biz hansı şəkildə təbii ki danışmalıyıq. Onlardan neçəsi və hansısı qalmaq istəyəcək, onu demək çətin. Güman olunan odur ki, gənclər qalmaq istəməyə bilər. Zaten elə öz gənclərimiz də kənddə qalmaq istəmir, hamısı şəhərə qalxılır. Yaşlılar qala bilər, Soveti xatırlayan, Azərbaycanlılarla bir yer yaşayışı xatırlayan. Yəni, bilmək olmur, kim qalacaqsa, onunla da danışacaq. Və bu, artıq mən bundan sonra bir dənə Rus məsələsi, Rus çıxsa, mən belə bir böyük problem görmürəm. Hər halda onlar bundan sonra bizə problem törədəcək. Yetərincə sayları var, nə orada deməli, lokal gücləri var. Sadəcə ona qədər görülməli işlər var, onları bitirək. Ona görə hə, bu, sadəcə indi o problem bizdən qaynaqlanmayıb ki. Əslində, Qarabağ münaqişəsinə qədər Bakının özündə 200 mindən çox erməni var. 40 min gəncə də vardı, nə bilim, bir o qədər Sumqayıt da vardı. Hələ mən kəndləri deməm, başqa rayonlarda. Qarabağın özündən iki dəfə çox erməni vardı Bakıda. İndi biri bu şərdə deməsən, xeyir gəlməz. Xoşum gəlmir əslində o şeydən, o deyimdən, amma burada mən isə təsdiqini tapırım. Yəni, ermənilərin ağılı olsaydı, o münaqişənin başlamasaydı, bizi də oyatmasaydılar. Rusa təsəvvürlə, özəlləşdirmə, Sad ermənilərin mülkləri var idi Bakıda, parlamentdə fraksiyası vardı, nazirlər, planlar. Yəni,
Bu pis və yaxşı bir şeydir kimi demirəm. Sadəcə mən deyim, gedişat belə ola bilərdi. Ermənilərin ağlı olsaydı. Onlar balaca bir Qarabağ boyudu. Yəni balaca deyəndə ki, şey miqyası nəzərə tutun. Onun uğrunda savaşa girdilər və olan qalan mövqelərini itirdilər. Yekunda biz qazandıq, düzdür, böyük qurbanlar hesabından. Bakı millileşdi birçox şeylərdə, amma belə olmaya da bilər. Geriyə fırlayıb düşənəndə ki, niyə bu qədər qurban versin ki bir millə? Özü də ermənilər eyni səhvi iki dəfə törətdilər. Bir dəfə Türkiyə ilə yanlış. Onlar Türkiyədə də yaxşı mövqədə idilər. 20-ci əsrin əvvəlində oradan o mövqələri itirdilər. 20-ci əsrin sonunda burada bu mövqələri itirdilər. Baxırsan görürsən bu xalqın üçün məcək kollektiv ağlı yoxmuş. Fərdi istedadlı insanları var. Bu kollektiv olaraq sağ qalma instinkti, yaxud da bu kollektiv ağlı qonşularla davranışı. Monoetnik bir cəmiyyət qurublar və bundan öyünürlər. Müstəsnalıq üzərində bir hekayə qurub. Ya bunlar nəyinsə birinciləridir, yaxud da ən qədimlidir. Ya ən qədimlidir, ya ən yaxşıdırlar. Yəni, bu Ermənistan əbədə ki, amma qonşumuzdur da, neyini bu? Biz buna bir kobud gerçəklik kimi baxmalıyıq. Risk və təhlükə mənbəyi kimi baxmalıyıq. Ona görə də hər zaman güclü olmalıyıq. Və millətçilik bu mənada yaxşı ideoloji resursdur. Yetər ki, deyilim kimi, dünyəviliyini itirməsin, siyasiliyini itirməsin, etnikləşməsin, mühafizəkarlığını itirməsin, yəni liberal qalsın. Bu, gerisi də asandır.